Bakın, mənim xoş gəlmisiniz. Videomuza keçməzdən önce qısa bir xatırlatma edim ki, videolarımı bəyənin, yorum yazmağı unutmayın. İndi isə keçək videomuzla. Videomuz adətə olmayan şəkillər haqqındadır. Məsələn, bu xanım uzun ortasında suyu tərsinə uzanıp və şəkil çəkir. Sizcə bir anlamımadır. Bu e, oğlan isə balıq tutub balığı içə tapancayla vurur. E, heç bir məntiqli bir hərəkət yoxdur məncə sizə bu dəyə. Avtomobil idarə edərkən ayaq qabını ağızına almağın məqsədi nədir? Deyəsən evdə yəni yoxdur. İt, anası, qızı, tapaqoyla vanın içərisində niyə görə oturublar ki bunlar? Başa düşdük ki ailəvi bir şəkil çəkdirirsin. Yaxşı, bəs o yalnız duran, duruncu rəkdə manken deyim də deyim, o nədir? Qonmanda küçədə kimisə it gəzdirdiyini görmüşük. Ancaq Bənim isə ipə bağlayıb gətirməyə görməmişdim və çox da rahat gəzirlər. Onlar nəyin məntiqini yaşayırlar? Hər də anladım, iki tənə qadın qoyun paltarı giyinib, oflayerlə. Arxada isə gördüyünüz kimi çoban var. Bu xanım isə hamam vannasının içərisinə makaronları töküb. Deyərginkə makaronu çox sevdiyinə görə, yəni başqa cür heç cür cavab tapa bilmirəm. Kəsəl qarıya qap sən niyə gedib o maşının arxasında oturub şəkil çəkdirirsən ki? Evli çängərin olmadığı çox-çox bəllidir. Yəni ki yabalə yeməyirlər. Bu şəkili heçsürə bir yorum yapa bilmərəm. Yəni siz özünüz anaca bilirsiz, daha yaxşı olar. Bebe şeyləri niyə edirlər ki? Yəni mənə heçsür bir məna ilə gələ bilmir. Ola bilər donostlara çox sevirsiniz. Bundaq onları hamam vannasının içərisinə töküb bu vəziyyətə gəlməyiniz məlazıdır ki. Ağacın yanında durub çəkil çəkmək yaxşıdır. Ancaq o ağaca qurulmuş veretəsinin əlinə alıb çəkil çəkmək mütləq də yaxşı deyil. Əlimdəki balığı başa düşdük, çəkil çəkməyin də başa düşdük. Yaxşı, bəs o uşağın ağzına şaftımsan heç xeyir? Qocanın nəyini başa düşdük? Arabada gəzirik. Bəs yaxşı, qoça baba, at dayğanın üstündə. Əlində qumçu ilə gəsir oturmaq. Qərir ağardı, yelay təmizləməyə başa düşdü. Yaxşı, əlinə geyindiyin paltar nədir bəs? Gəlinləm bir əlində göyərcin uçurduqlarını görmüşdüm. Ancaq yolunmuş toyuğun əllərində atıb tutmalarına bənzəvər deyirəm. Küçədə biri-bir şəxsi görsəniz, nə deyərsiniz? uzanıb şəkil çəkməyi anladı. Yaxşı, üstündə 4 dənə toy uğun, biz kənarda bir xorucuq olması məyə əsaslanır. Arxada olan olub-getən keçir, -gecə. amma bu qardaşın heç nə vəzifəsi deyil. Əlindəki o tikiş maşını ilə şəkil çəkdirəyir.